İyunun 5-ci saat 22:50-dən iyunun 6-sı saat 4:40-adək Ermənistan Silahlı Qüvvələrinin bölmələri Azərbaycan ordusunun Kəlbəcər rayonunun İstisu, Gədəbəy rayonunun Qalakənd yaşayış məntəqələrində yerləşən mövqələrini müxtəlif çaplı atıcı silahlardan bir neçə dəfə atəşə tutub. Müdafiə Nazirliyinin məlumatına görə Azərbaycan ordusunun bölmələri tərəfindən qeyd olunan bütün istiqamətlərdə adekvat cavab tədbirləri görülüb. Bundan başqa qeyri-qanuni erməni silahlı dəstələrinin üzvləri ordumuzun Ağdam, Xocavənd, Füzuli və Kəlbəcər rayonlar istiqamətlərində yerləşən mövqələrinin qarşısında uzun müddətli fortifikasiya qurğularını quraşdırmağa cəhd göstəriblər. Bölmələrimiz tərəfindən görülən təxirə salınmaz tədbirlər nəticəsində aparılan işlər dərhal dayandırılıb. Tərəflər Cənubi Qafqaz regionu üçün dinç gələcək naminə işləməyə davam edərkən, biz bu ay Vaşinqtonda danışıqların növbəti mərhələsinə ev sahibliyi etməyi səbirsizliklə gözləyirik. Bunu Amerika Birləşmiş Ştatları Dövlət Departamentinin mətbuat katibinin köməkçisi Vedant Patel deyib. As you've heard me say before, direct dialogue is key to resolving issues and reaching a durable and dignified peace. The U.S. is pleased that talks between Armenia and Azerbaijan are proceeding in different venues, including the recent meeting of leaders as well. Amerika Birləşmiş Ştatları İranın bütün yaxın şərq regionunun təhlükəsizliyini təhdid edən nüvə silahı əldə etməsinin qarşısını almaq üçün bütün mümkün addımları atmağa davam etməyə hazırdır. Bunu Amerika Birləşmiş Ştatlarının dövlət katibi Antony Blinken bildirib. Blinken Amerika-İsrail İctimai Əlaqələr Komitəsinin tədbirində çıxışı zaman deyib ki, Tehran müntəzəm olaraq İsrailliləri yer üzündən silməklə hədələyir. Onun sözlərinə görə Amerika Birləşmiş Ştatlarının İsraili müdafiə etmək öhdəliyi qeyd şərtsizdir. Dövlət Sosial Müdafiə Fondunun və İşsizlikdən Sığorta Fondunun dürüstləşdirilmiş büdcə layihəsi büdcə sistemi haqqında qanuna və digər normativ hüquq aktlara uyğun olaraq hazırlanıb. Bunu Milli Məclisin Əmək və Sosial Siyasət Komitəsinin sədri Musa Quliyev parlamentin bugün keçirilən iclasında deyib. O bildirib ki, dürüstləşdirilmiş büdcədə Dövlət Sosial Müdafiə Fondunun gəlirləri və xərcləri 4 milyon manat artırılaraq 6 milyard 268 milyon manat təşkil etməsi təklif olunur. Ermənistanda yeni atom enerji blokunun tikintisi üçün idarələrarası işçi qrupun yaradılması barədə Başnazir Nikol Paşinyan qərar imzalayıb. Ermənistan Nazirlər Kabinetinin məlumatına görə Başnazirin qərarı ilə işçi qrupunun tərkibi də təsdiq edilib. Yeni atom elektrik stansiyası qurğusunun tikintisinin kiçik modul reaktorların yerləşdirilməsinin məqsədə uyğunluğu ilə bağlı məsələlərin müzakirəsi, o cümlədən zəruri texnologiyaların seçilməsi və gələcək addımların ardıcıllığının müəyyən edilməsi üçün təhlillərin aparılması üçün İdarələrarası işçi qrupu yaradılsın və onun tərkibi təsdiq edilsin deyə qərarda deyilir. Kaxovka su elektrik stansiyasında baş verən partlayışın məsuliyyətini Rusiya daşıyır. Bunu Avropa İttifaqı Şurasının sədri Charles Michel bildirib. O, bu hadisəni hərbi cinayət adlandırıb. Qeyd edək ki, Rusiyanın işğalı altında olan Ukraynanın Xerson vilayətindəki Kaxovka su elektrik stansiyasının bəndi partladılıb. Qeyri-rəsmi məlumatlara görə sakinlər ərazidən köç edirlər. Mediapost günün icmalını təqdim edir. Mühəndis qoşunlarının digər dövlət qurumları ilə qarşılıqlı fəaliyyəti nəticəsində mürəkkəb relyefli, o cümlədən çətin keçilən qayalıq ərazilərdə avtomobil və döyüş texnikası kolonlarının təhlükəsiz hərəkətinin təmin edilməsi məqsədi ilə cari il ərzində 9 kilometrədək yeni təminat yolları çəkilib. Müdafiə Nazirliyinin məlumatına görə 38 kilometrədək mövcud təminat yolları təkmilləşdirilərək bərpa edilib. Qeyd olunub ki, mina təmizləmə işlərində əsas səylər azad edilmiş ərazilərdə yaşayış məntəqələri, əkin sahələri, yollar və infrastruktur obyektlərinə yönəldilib. Narkotikin təsiri altında avtomobil idarə edənlərin sürücülük hüququ bir ilədək məhdudlaşdırılacaq. Bununla bağlı Milli Məclisin növbədən kənar sessiyasının bugün keçirilən iclasında İnzibati Xətalar Məcəlləsinə dəyişiklik layihəsi birinci oxunuşda müzakirəyə çıxarılıb. Dəyişikliklə nəqliyyat vasitəsini idarə etmək hüququ olan şəxs tərəfindən nəqliyyat vasitəsinin narkotik vasitələrdən, psixotrop maddələrdən və ya güclü təsir edən digər maddələrdən istifadə olunması nəticəsində sərxoş vəziyyətdə idarə edilməsinə görə 600 manat məbləğində cərimə edilir və ya nəqliyyat vasitəsini idarə etmək hüququ 6 aydan 1 ilədək müddətə məhdudlaşdırılacaq. Dəyişiklik layihəsi səs verməyə çıxarılaraq birinci oxunuşda qəbul edilib.
Ukrayna BMT-dəki nümayəndələri Kakhovkası elektrik stansiyasında baş vermiş partlayışla əlaqədar Təşkilatın Təhlükəsizlik Şurasının təcili iclasını çağırıb. Bu barədə Ukrayna Dövlət Başçısının mətbuat xidməti məlumat yayıb. Görüş iştirakçıları bir sıra beynəlxalq tədbirlər, o cümlədən BMT Təhlükəsizlik Şurasının iclasının çağırılması, beynəlxalq ekoloji təşkilatlara, beynəlxalq cinayət məhkəməsinə müraciətlər barədə razılığa gəliblər. Çünki ruslar bu cür hərəkətlər etməklə Cenevrə Konvensiyasını pozub deyə bəyanatda bildirilib.